Üçüncü dozanı vurdurmuşam. Çox rahat hiss eləyirəm. Bütün əhalimizə də tövsiyə eləyirəm ki, hamısı gəlsin üçüncü dozanı vurdursun. Heç bir təhlükəsi yoxdur. Yəni gələcəyimizin sağlamlığı üçün, uşaqlarımızı qorumaq üçün mütləq lazımdır bunu vurdurmaq. Bəli, hazırda koronavirustan qorunmağın ən etibarlı yolu vaksin vurulmasıdır. Vaksin immuniteti gücləndirmək yolu ilə virusa qarşı müqavimət yaradır, infeksiyanın yayılmasını məhdudlaşdırır, ölüm hallarının qarşısını alır. Nəticədə səhiyyə sisteminin üzərinə düşən yük azalır. Bunu nəzərə alan vətəndaşlar vaksinasiya prosesində mütəşəkkil iştirak etdiklərindən son günlərdə COVID-19-a yoluxma faktlarının sayı da azalır. Üçüncü doza vaksini qəbul elədim, hər şey yaxşıdır. Vətəndaşları da üçüncü doza vaksin vurdurmağa çağırıram. Özümüzü, ailəmizi qoruyaq. Göygöl rayonunda yaşı 18-dən çox olan sakinlərin 85% birinci və ikinci doza üzrə peyvənd olunublar. Hazırda təhsil, səhiyyə, bank və digər idarə və müəssisələrdə çalışanlar, eləcə də risk qrupuna aid vətəndaşlar üçüncü, yəni booster doza vurdururlar. Bu dozadan 7000 sakin istifadə edib. Aparılan sol elmi tədqiqat araşdırma nəticəsində məlum olmuşdu ki, yəni qalıcı immunitetin saxlamaq üçün üçüncü doza, booster dozanın vurulması mütləqdir. Və bu səbəbdən də bizim keçən ötən ilə baxanda statistik məlumatları artıq bu illəri əhalinin böyük hissəsi, yəni çox miqdarda vaksinasiya olunduğu üçün xəstələrdə ağırlaşmalar qeyd olunmur. Yəni vaksin vurulmuş vətəndaşlarda da yoluxma ola bilər, ancaq onlarda ölüm faktı və yaxud da ki, çox ağırlaşma qeyd olunmur. Göygöldə sakinlər rayon mərkəzi xəstəxanasında peyvənd olunurlar. Xəstəxanada kifayət qədər vaksin ehtiyatı da var. Kənd sakinlərinə vaksin vurulması üçünsə 4 səyyar həkim briqadası fəaliyyət göstərir. Xaliq Qurbanlı, Lalə Məmmədova, ASTV Xəbər.